Muradova ilə birlikdə, yəni bələdiyyə seçkilərinə namizədlikdə iştirak edən, namizəd olan Fərqanə Muradova ilə bir yerdə seçki məntəqəsinə gəlmişik. Fərqanə Muradova iddia edir ki, seçki lövhəsində onun fotosu, yəni təbliğat təşviqat üçün yerləşdirilmiş olan foto çırılıb. Biz hal-hazırda onu yoxlamaq üçün neçə sayılıdır bura Fərqanə xanım? 54 sayılı seçki məntəqəsidir, elə mi? Bəli. Aşağı burada bu şəkildən çox idi. Amma bizə aid olan şəkil yox idi. Yəni Ümid Partiyasına. Bəli, biz vururuq cırırlar. Bayaq gəlincə burada biraz səs saldı. O biri tərəfi cırırlar. Bu kimdirsə bilmirəm, bunu saxlayırlar. Hal-hazırda biz seçki məntəqəsindəyik və Gəncliyə Səs Ver, Vətəndaş Həmrəyliyi partiyasından verilən Həsənova Dəniz xanımın şəkli qalıb. Kənd Təsərrüfat Nazirliyinin yanda Aqrar Xidmətlər Agentliyinin aparıcı mütəxəssisinin şəkli qalıb. Mahmud Hacəliyevin 3 şəklidir burada gördüyünüz kimi. Hansı partiyadandır? Partiyanın adı verilməyib. Bunu cırıb atırlar. Dəfələrlə bizi gətirib bura birləşdirməyinə bizə baxmayaraq. Birləşdiririk, qleyliyirik, skoşluyuruq. Biz gedəndən sonra cırırlar. Kim cırır bunu Fərqanə xanım? Bilmir, ödələ bilmir. Burada indi bizə görə bəyaları birində cırdırlar, bunlar atmıyorlar. Əgər külək vurursa, yağış vurursa, nədirsə hamısı qopsun geçsin. Biz bundan da güclü qleyinə vururuz. Bax belədir. Bir sutkadan artıq, 24 saatdan artıq vaxt qalıb. Hələ təbliğat və təşviqat kampaniyasının bitməsinə, amma buna baxmayaraq Ümid Partiyasının bələdiyyə seçkilərinə namizədliyini vermiş şəxslərin fotoları, yəni təbliğat təşviqat kampaniyası məqsədi ilə yapışdırılmış olan fotolar cırılaraq atılır. Gedək o biri. Gedək. Çox sağ olun, şərait yaratdığınız üçün minnətdaram sizə. Buradan başqa da məktəb olmalıdır, hə? Bəli. Orada da plakat var, bir də başqa. Bu istiqamətdə. Çox sağ olun, minnətdaram. Fərqanə xanım, seçicilərinizlə görüşmüşsünüz? Bəli, evdə getmişəm, görüşmüşəm. Bəli. Şəxsən özünüz? Şəxsən, bəli, özüm getmişəm. Bir-bir tay, klublarda, haradasa evlərə getmişəm. Bir-bir hamısına başa salmışam ki, bu seçki o seçkidən deyil. Kimə ürəyi dilsi, kim layiq idi ona səs verin, amma verin. Kim ki deyir ki, verməyəcəyik, getməyəcəyik, doğru deyil, yox, yanlış fikirdir. Hamı bir nəfər kimi, kimə ürək istəyir, kim layiqdir, ona versinlər səs. Ümumiyyətlə, bu seçkilərdən nə gözləyirsiniz? Yəni, sizcə şəffaflıq qorunacaq mı? Xalq kömək eləməlidir ona, xalq bir nəfər kimi gəlməlidir. Evdə oturub deməməlidir ki, nə mənası var getməyin. Mənası çox böyüdür. Bu istiqamətdədir, yoxsa çöldən getməliyik? Buradadır. Burada vururlar. Neçə gündür vururlar uşaqlar. Gəl görüb ki, cırılır. Qoparılır. Gördüyünüz kimi, bəli, burada da daha bir seçki məntəqəsi var. Həqiqətən də burada yəni qanunlara görə 24 saat qalmış təbliğat, təşviqat kampaniyasına son deyilir, dur deyilir. Buna baxmayaraq burada da bütün şəkillər burada demək olar ki. Bunlar bayaq qoparılır. Biz bayaq gəldik, etiraz bildirdik. Ondan sonra bir neçəsi burada hamısını qopardıblar. Yeganə oğulları saxlayıblar 3-4 dənə. Baxın, burada elədir. Burada da. Yəqin ki, seçki məntəqəsinin sədrləri işlərini asanlaşdırırlar. Səhər bazar günüdür istirahət edəcəklər. Məntəqədə olmaq fikirləri yoxdur. O baxımdan da gördüyünüz kimi fotoları qopardılar. Bu başdan təmizləyiblər. Fərqanə xanım, Nərminə Abbasquliyeva sizi salamlayır. İşlərinizdə uğurlar arzu edir. O bizim qazimizdir. Təşəkkür edirəm. Gedək o bir məntəqələrə. Gedək. Hə,
haqsızlıq bu qədər olmaz. Biz bacardığımız qədər Fərqanə Muradovanın belə deyim, namizədliyini irəli sürdüyü neçə sayılı 21 sayılı Nəsimi rayon dairəsindən, yəni dairəsinin nəzdində olan seçki məntəqələrində çəkilişləri sizə gənc çalışacaq ki, çatdıraq. Ara məsafəsi uzaq olduğu üçün üzr istəyirəm sizdən, yəni canlı yayım olduğu üçün. Yəqin ki, bizi nəzərə alarsınız. Xoş gördük Arifə xanım, hər vaxtınız xeyir olsun. Arifə xanım bizi izləyir, Reportyor İnfo-nun redaktoru, bizim dəyərli jurnalistimiz Qazax Tovuz Akstafa, səhv eləmirəmsə, 117 sayılı seçki dairəsindən Ümid Partiyasının deputatlığa, yəni deputatlığa namizədi Arifə Əliyeva. Buradan dostlarımızı, bizim həmkarımıza da dəstək olmağa çağırırıq. Baxmayaraq ki, yəni artıq Arifə xanımın təbliğat və təşviqat kampaniyası başlayıb, namizədliyi artıq qəbul olunub, elan olunub, artıq onun namizədliyi qəbul olundu MSK tərəfindən, təsdiqləndi. Biz, yəni şəxsən mən, Astayms Az komandası olaraq biz Arifə xanıma dəstəyik. Bəli, Arifə xanım, biz də onu deyirik, bazar gündə işləməlidir məntəqələr, amma nədənsə bu məntəqələrdə 54 sayılı və bura neçə sayılıdır? 54 nömrəli məktəbin 21 sayılı seçki məntəqəsi. Bəli, bu məntəqədə də, bu məntəqələrin hər ikisində tablolarda 24 saatdan tez, 48 saat öncə artıq plakatlar qopardılıb. Bəzilərində bəzi şəxslərin şəkilləri, fotolar saxlanılıb. Amma Ümid Partiyasına aid bütün şəkillər, bütün fotolar qopardılıb. Heç kəs heç kəsi məcbur eləmir ki, kiməsə səs ver. Kimin ürəyi istəyirsə? Bəli, demokratik ölkədə yaşayırıq. Söz azadlığımız var, fikir azadlığımız var, seçki azadlığımız var. Hər bir kəs bir vətəndaş kimi seçki azadlığından, seçki hüququndan istifadə etməlidir. Bəsdirin bu qədər. Yalanlar oldu. 90-cı ildə ölənlərimin adına vəsiqələr atılır. Əsəbləşirəm. Birinci, əgər bələdiyyə seçilərsiz, birinci, hansı addımlar atacaqsınız? Birinci, haqsızlıq. Kəsib haqqı yemək, yetim haqqı yemək, özbaşınalıq, uşaqların əyləncə yerini satmaq. Yaşılığı... Kənara durun, vətəndaş geçsin. Əsas olardı. Ondan sonra biz Azərbaycanın iletişəyə dönük. Ödümənlik. Bu qədər haqsız zor olmaz ki. Əsdirəm. Burada hansı seçki məntəqəsi var? Orada barmıyorlar. Qarşıda? Hə. Şəkillər qopardırlar. Əvvəllər belə bir şey var idi ki, siz nəyə baxırsınız ki? Hə, yolunuzu düz gedin də o zaman, səhərdən izləyirsiniz bizi. Məktəblərdə gündüz adam olur, axşamlar da mühafizəçi olur, polislər olur. Onu bilən adam, tanış adam gəlir qopardı, özgə gəlib oradan... Yəni deyirsiniz, bunlar tapşırıqladı? Bəli. Bayaqları mən saat 6 idi gəldi. Aha. Seçki məntəqəsinin sədrinə itirazımı bildirdim. Yenə qopardı, batıblar. Siz əminsiniz? Burada məntəqə var? Bəli, var. Şəkillərə yapışdırırlar. İstəyirsən, canını bağla, biz gidək oranıza. Narahat olmasınlar. Durduraq canlını, birazdan yəni məntəqəyə çatanda davam edərik. Şəkillər mən bilən ancaq Bak,
Bura polis bölməsidir. Bilirəm. Mən bilən 19 saylı məktəbdədir. Biz səhv gəlmişik. Yox, burada olmalı deyil. 19-a vurmuşuq. 19 saylı o tərəfdədir, siz tərəfdə. Anlamsam? Bəli, bəli. Orada da o. Orada nöqtə var ki. Ha, orada da. Bizim güzel kaçtan da var dedi. Başka şey yok. Gəlmədi 70. Gəlmədi. Onu gəl getirdi. Hanım burada yaşıyorsa? Hı? Burada yaşıyorsa? Şöyle aşağı indi yapmanı da gittim. Buradan gelir gözlerim. Gelsin babam hadi. Gelsin babam hadi.